Bismillah və elhamdülillah və səlatu və salamə alə rasulillah amma ba'd. Son zamanlar Azərbaycan da hədis inkarçıları dini yalnız Quranla yaşadıqlarını və ya yaşaya biləcəklərini iddia edən bəzi kəslər Quran tərcümələri ətrafında müəyyən şübhələr bəzi iddialar ortaya atıblar və bu barədə çox suallar ünvanlanır. O baxımdan istədim ki bu məsələyə az da olsa bir aydınlıq gətirəm. Ümumiyyətlə iddianın əsas məğzi nəyə nədən ibarətdir? Yəni bunlar iddia edirlər ki, Azərbaycanda Quran tərcüməçiləri ya müəyyən səbəblərdən dolayı, ya bilər eydən, bilməyər eydən hər bir halda və yenə ailəri səhv tərcümə ediblər. Bəzi ailərə səhv mənalar veriblər və nəticədə ə, Quranın mənası təhrif olunmuş olub və insanlara İslam dini təhrif olunmuş formada çatdırılıb və bir növ ə, yəni bu gün Mühammad ümmətinin, yəni nəinki Azərbaycanda olan cəmaatın və ya türk millətinin, ümumiyyətlə Mühammad sallallahu alayhi və sallamın ümmətinin, yəni İslam anlayışı səf bir anlayış imiş. Yəni bu gün yer üzərində olan İslam dini din olaraq təhrif olunmuş bir dindir. Və üstündən 14 əsır keçəndən sonra 21-ci əsrdə Azərbaycan da və Türkiyədə kimsə və kimlərsə ortaya çıxıblar bu iddia ilə ki, biz gəlmişik 1400 ildən sonra deməli min il, yəni əsrlər boyunca yer üzərində təhrif olunmuş formada nəsillərdən nəslə keçmiş bu İslam dinini bir növ həqiqi vəziyyətinə qaytaracağıq. Bax belə bir qəribə ə, və hardasa gülməli bir iddia və nəticədə başlanğıc olaraq deyiblər ki, e, yəni öz iddialarına belə başlayıblar ki, hə, Quran sən demə səf tərcümə edilib. E, biz həmin səfləri gözəldiririk, həmin səf tərcümə olunmuş ayələrə düzgün mənalar veririk və sərvəilə axır. 1-ci bu iddiaya cavab verməmişdən qabaq e, burada bir önəmli məsələni qeyd etmək istəyirəm. Bu insanlar nə üçün bu iddia ilə çıxış ediblər? Və birinci əsas məsələ budur. Yəni bunların məqsədi nədir? Bunların məqsədi odur ki, təbii ki, söhbət Azərbaycandan gedirsə, Əşhad Miri və həmçinin onun Türkiyədə olan xocalarından gedir söhbət. Onlar əslində bu yola hədis inkarçılığı ilə başlayıblar. İndi son zamanlar eşitmişəm bunu boyunlarından atmaq istəyirlər ki, biz hədisləri inkar etmirik və sırf və inxır. E, Nə cə hədisləri inkar etmirsiniz ki? Mən sual versəm ki, məsələn. Sənə görə dinin mənbəyi nədir? Tək Quran yoxsa Quran və hədislər? Sən deyəcəksən ki, yox, dinin mənbəyi, məsələri yalnız və yalnız e, Qurandır. Mən sənə sual versəm ki, sən Qurandan kənar bir vəhi olduğunu qəbul edirsənmi? Yəni sənə görə hədislər sünnə vəhidimi? Sən deyəsənsən, xeyr. Mən sənə sual versəm ki, sənə görə Quran qorunduğu kimi sən hədislərin də qorunduğuna ehtiqad edirsənmi? Sən deyəsəsən, xeyr. Bu bəs sünnətin inkarı deyil. Nədir? Bu hadislərin inkarıdır. Sadəcə olaraq bu insanlar, eee, yəni zaman-zaman müəyyən manevrlər edirlər. Onları dinləyən o, avam kütləçi var. Mən onlara avam kütlə deyirəm. Onların başqa adı yoxdur. Çünki e, ola bilsin, insan dünyəvi yöndən bəlkədə 10 e, dənə dil bilir. Ali e, Sabatlıdır. 5 dənə universitet qurtarıb. Söhbət bundan getmir. Söhbət şəhri yöndən insanın bi savad və ya savadlı olmamasından gedir. Ki bu gündə həmin kütlə ümumi olaraq avam kütlədir. Kimlər bu cür insanları dinləyən, onlarla razılaşan və onları alqışlayan kəsim. Onlar avam kütlədirlər dini göndən. Yəni onların başqa adı yoxdur. Və həmin baxanda görürsən ki, həc o kütlənin bir çoxusu ümumiyyətlə İslam dini ilə əlaqəsi olmayan adamlardır. Bir çoxsu namaz qılmır. Şəri əhkamlara əməl etmir. Çünki onların baş bilənləri heç əməl etmir. Onlar nə əməl edəcəyi? Nə görüblər ki, nəy edəsinlər? Və həmin kütlə içərisində ümumiyyətlə bəziləri ümumiyyətlə misalman deyillər. Yəni deistlər məsələn. Hətta son zamanlar fikir versəz, bu Kəmran Həsənli öz YouTube kanalına dini mövzularda məhz hədis inkarçılarını dəvət edir. Niyə? Niyə? Ona görə ki, o istəyir ki, həqiqi İslamı insanlara təqdim etsin. Yox. Çünki o özü Məsalman deyil. Yəni bunu özü də deyir. Yəni Camran Həsənli müsəlman deyil. O deistdir. Bu da gizlətmir. Yəni İslam dininə yad bir adamdır bu adam. Deməli bu belə bir adamın məzhəb hədis inkarçılarını dini mövzularda öz studiyasına, kanalına çağırmasında məqsədi nədir? Öz istədiklərini, özünün qəbul etdiyi fikirləri həmin o avam hadis inkarçısının dilindən çıxartmaq. Yəni özünün cemaahata demək istədiyi şeyləri onun diliylə dedizdirmək. Və ona görə hətta bizdə o məşhur Atest Vüsal demişdi ki 90 ya 99% Mənimlə həmrəf fikir olan ilahiyatçı Əşad Miri. Gül bunu kim deyir? Ateist. Və düz də deyir əslində. Yəni əslində burada qərb sənəcə bir söz yoxdur, düz deyir. Yəni o özü də etiraf edir ki, ə, yəni bu ilahiyatçı 99% fikirlərimdə mənimlə həmrəydi. O niyə görə orada 1 faizi istisna edib? Çünki yəni deyir ki, yəni mən Allahın varlığına inanmıram, bu isə inanır. Yəni aramızda olan fərq budur. Amma qalan məsələlərdə elə eyniyik. Yəni o hədis inkarçısı da, ehşadmiridir də, elə mənim kimi ateist düşüncədədir. Fikir verin. Yəni bu insanları alqışdıqım yalnız kimlərdir? Deistlər, ateistlər, cahil kütlə, ibadətdən kənar. Bax belə bir kütlə bu hadis inkarçılarının yəni dəstək dəstəkləyən kütlədir. Həm Azərbaycan da, həm də Türkiyədir, fərq etməz. Bu müqəddimədən sonra keçirəm əsas məsələyə, yəni günün mövzusuna. Nə üçün bunlar indi başlayıblar artıq Qur'anə dil uzatmağa? Fikir verin. Bunlar artıq sanki yəni hədis inkarçılığından kəsiblər Quran inkarçılığına. Və bu təəccüblü bir hal deyil. Çünki biz hədis inkarçılarının əvvəlinə e, bu yollarının ortasına, sonuna baxsaq, bu gedişata, bu mərhələlərə görərik ki, elə bir hədis inkarçısı yoxdur ki, Yəni bu hədis inkarçılığı onu sonda Quran inkarçılığına aparıb çıxarmasın. Bunun ən gözəl nümunəsi Türkiyədə olan hədis inkarçılarının nümunəsidir. Yəni hamısı da bu Əlşadın fikr atalardı, hocalardı. Və burada da haşiyəyə çıxaraq onu qeyd ediyim ki, yəni Əlşad miri Azərbaycan da özünü e, nə isə yeni bir şey kəşf edən kimi Yəni ideyalarla gündəmə, meydanə gələn kimi təqdim eləməsi. Yəni istər onun e, mühazirələrində, istər yazılarında və s. özünün məhsulu olan, yəni heç bir şey yoxdur. Yəni bir dənə bir şey gətirsin, qoysun ortaya ki, bax bu mənim öz beynimin məhsuludur. Belə bir şey yoxdur. O sadəcə olaraq nə eləyir? Türkiyədə olan o Hədis inkarçılarının e, fikirlərini kopyalayıb, nüxsəlikir və onların eynisini Azərbaycan da biraz əlavələr edərək öz ideyası imiş kimi cəmata təqdim edir, səriyir. Yəni vəziyyət bundan ibarətdir. Və keçirəm mövzuya. Yəni hədis inkarçılığının nəticəsi olaraq bu ideyanın Quran inkarçılığına aparıb çıxdığının ən gözəl nümunəsi elə türkə nümunəsidir. Türkiyədə olan hədis inkarçılarına biz baxsaq, o enşadın hocalarına və biz bu həqiqəti tam çılpaqlığı ilə açıq şəkildə görə bilərik. Bu gün artıq Türkiyədə o hədis inkarçıları açıq-aydın artıq Qur'anə tən edənləri var, açıq-aydın. Onu da qeyd etdim ki, Bu gündə hədis inkarcıları iki hissəyə bölünür. Açıq-aydın, artıq e, Qur'ana tənqid edənlər, yəni bir növ özlərində dırnaq arası bu cəsarəti tapanlar, bir də bunu hələlik saman altı aparanlar. Qeyd elədim, birinci qism artıq Türkiyədə zahir olub. Türkiyədə artıq zahir olub. Bəli, Türkiyədə Artıq müəyyən qur'ub hədis inkarcıları var. Açıq-aydın deyirlər ki, məsələn, Qur'anda fulan, fulan, fulan ayələr ya həmin ayələri suralara, ayələrin rəqəmlərinə can, yəni müəyyən olaraq göstərirlər, deyirlər ki, bax bu ayələr Allahın kəlamı deyil. Bax bu ayələr fulan, fulan ayələr sonradan e, Qur'ana əlavə edilib. Məsələn 19-cular kimi. Onlar artıq bu iddiyadadlar. Və ya tarixçilər kimi. Onlar deyillər ki, ümumiyyətlə bu Quranda olan bu peyğəmbərlərin qissələri kvar. E, onlar e, yəni həqiqət deyil, onlar hamısı xəyal məhsuludurlar. Və hətta onlardan bəziləri ümumiyyətlə açıq-aydın deyiblər ki, bax falan, falan, falan qissələr ki var, əslində Qurandan çıxarılmalıdır. Bu dəqiq Çünki bunlar Allahın kəlamı ola bilməz. Yəni artıq Türkiyədə bu proses başlayıb. Və açıq-aydın e, ibadətləri inkar. Yəni məsələn namaz ibadəti, oruc ibadəti biz bilirik ki, dində müəyyən rituallar var. İndi buna e, yəni bəziləri ritual deyir. Yəni müəyyən ibadətlər var və o ibadətlərin müəyyən formaları var. Və bunda da İlahi hüqumlər var. Və artıq həmin hədis inkarçıları içərisindən özlərinə Qurani deyirlər, artıq ibadətləri inkar edənlər var. Yəni, demək istədim budur ki, bu e, kəlmə kür var. Hansı ki, e, Qurani lər hədis inkarçıları bunu tez-tez təs dilə gətirirlər fəxrlə, yəni bu şuar kür var. Dinin mənbəyi yalnız Qurandır. Biz hədislə də gəbələtmirik. Biz yalnız Quranla gedirik. Biz Quran müsəlmanlarıyıq. Biz insanları Quran İslamına dəvət edirik. Bu kafirlərin oyunudur. Yəni bu şuar bəlkə də kimlər üçünsə qulağa xoş gələ bilər. Bunun nəticəsi dindən çıxmaqdır. İrtidaddir, yəni mürtədlikdir. Bunun nəticəsi elə Qur'anı inkar etmək idi. Yəni bu şuara qalsa elə e, Türkiyədə o, Harun Yahya da kimdi? Elə o da bu şuarnı çıxmışdı da ortaya. Axır nə oldu? Elə çox uzağa getməyək. Elə e, bayaq e, dediyim kimi e, Türkiyədə artıq açıq-aydın Qur'ana tənə edənlər Meydana hansı şuarla gəlmişdilər? Elə bu şuarla gəlmişdilər də. Biz insanları Qur'an İslam'a dəvət edirik. Axırda ki gəldilər Qur'ana dil uzatdılar. Nə oldu? Bəs Qur'an müsəlmanı idiz? Bax nəticə budur. Çox uzağa getməyək, elə Azərbaycanı götürək. Bizdə ümumiyyətlə özünü peyğəmbər elan edən ələskər və onun dəstəsi elə bu şuarla meydana gəlməyib. Onlar da sizin kimi düyülürdə deyirlər ki, biz yalnız Quranla gedirik, hədisləri qəbul etmirik. Onların də elə biz müsəlmanlarla arasında olan fərqi budur. Özlərini peyğəmbər elan ediblər. Yəni nəticə budur. Nə olsun ki, şuar qulağa xoş gələ bilər kimlər üçünsə. Kimlər üçünsə deyəndə, yəni cahil kütlə, dindən heç bir xəbəri olmayan. Kütlü üçün ola bilər qulağa xoş gəlsin. Və Türkiyədə artıq bu proses başlayıb. Hədis inkarçılığından Quran inkarçılığına keçid həm də açıq-aşkar. Və bunların bir qismi isə hələlik bunu açıq-aşkar ifadə edə bilmirlər. Çünki bunun müqabilində əks reaksiya görülürlər ümumi kütlədən. Hətta dünənəcə onları alqışlayan insanlar belə Buna görə bunlardan ürkü qaçallar deyə hələlik bu prosesi saman altı gürdüllər. O da nədir? Açıq-aşkar Qur'ana təni etmirlər. Qur'ana təni edirlər. Lakin bunu tərcümələrdə müəyyən səhflər var. Problem Qur'anın əslində yox, tərcümətçinin tərcüməsindədir deyib bax bu prosesi hələli bu yöndə aparırlar. Və əslində bunlar elə Qur'anə tənəiq edənlərdir. Bunların niyyəti odur. Sadəcə olaraq Qur'an olduğuna görə bunu açıq-aydın deyə bilmirlər. Desələr artıq dindən çıxırlar. Artıq İslam adı ilə danışa bilməyəcəklər. Məsələn, adı bir misal deyim, Elşad Onun bir videosu var. Yəni istəyənlər girib izləyə bilərlər. İsa peyğəmbərin beşikdə danışmasından, yəni bu barədə danışır. Yəni İsa peyğəmbər beşikdə danışıb yə, yox. Allahutaala açıq aydın ayədə açıq aydın deyir. Yəni bunun tərcümə ilə, tərcümədə nə isə səhv sad heç bir əlaqəsi yoxdur. Açıq aydın Allah subhanahu wa taala Bu möcüzəni ümumiyyətlə onu da qeyd edeyim ki, ümumiyyətlə hədis inkarçıları bunu bilin. Hədis inkarçıları ümumiyyətlə peyğəmbərlərin möcüzələrini inkar edirlər. Ona görə fikir verin, onların o Qurandaki peyğəmbərlərin möcüzələri var. Ümumiyyətlə möcüzə anlayışı. Onlar həmin ailələr barədə nə deyirlər? Təbii ki, Quranda olduğuna görə açıq-aydın inkar edə bilmədiklərinə görə deyirlər ki, tərcümələrdə səhv olub. Ona görə məsələn çıxır danışır deyir ki, bu fil hadisəsi baş vermiyib. O Əbrəha o Yəməndən gəlib öz qoşunu ilə Kəbəni dağıtmaq istəyəndə Allahutaala ababil quşlarını həmin ordunun üzərinə göndərir və onları məhv edir. Bu barədə Quranda ayrıca surə var, Fil surəsi. Məsələn bunu inkar edirlər. Müsbə Peyğəmbərin əsasının ilana dönməsi Onu inkar edirlər. Dənizin yarılması, bunu inkar edirlər və sair və ilə axır. Lakin necə inkar edirlər? Deyirlər ki, "Yox, burada məqsəd bu deyil, burada məqsəd budur." Allah Taala açıq-aydın Quranda buyurur ki, "İnnə anzələnāl-Qur'āna 'arabiyyan la'allakum ta'qilūn." Biz Qur'anı açıq-aydın ərəbcə nazil elədiyik ki, onu anlayasınız. Sən gəlib burada tərcümə belə gəldi, belə getdi. Bu bazarı sən kimin üçün açımsan? özün kimi avam kütlə üçün və ona görə fikir ver o həmin e, mühasirəsində, dərsində o İlşad açıq-aydın İsa peyğəmbərin beşikdə danışmasını inkar edir. Və inkar edəndə də görün nə formada inkar eləyir? Deyir ki, bunu dir ağıl qəbul edə bilmir axı. Necə uşaq deyir e, beşikdə danışa bilər. Təsəvvür edin. Cavab Allah istiyi ilə danışıb. Bəs biz möcüzə nəyə deyirik? Bəs burada qeyri-adi bir şey olmasa, o niyə görə möcüzə adlanmalıdır? Və həmin dərsində özünü vurur o dağa, bu dərəyə, o daşa, bu daşa rəng alır, rəng verir ki, neynəsin bunu inkar eləsin. Axırda da heç bir şey tapa bilmir. Bir dənə onun deyir ki, axı ağlımız qəbul edə bilmir də bunu ən oğul qəbul edə bilmir axı. Sənin ağlın Allahın kəlamını qəbul edə bilmirsə, Allahın qüdrətini qəbul edə bilmirsə, sən problem sənin ağlındadır. Ayədə heç bir problem yoxdur. O ayələri, ayələrin mənasını spiral kimi burmağa ehtiyac yoxdur. Orada heç bir problem yoxdur. Problem sənin əqidəndədir. Sənin düşüncə tərzindədir. Sənin mantiqindədir. Get əqidəvə bax. O ayə ilə şun olmasın. Ayəni düzəltməli lazım deyil. Gəl öz əqeydəvi düzəld. Gəl öz məntiqi düzəld, ağlıvı düzəld. İndi bunlar hədis inkarçılığından keçiblər Quran inkarçılığına. Sadəcə olaraq bunu açıq-aydın edə bilmədiklərinə görə başlayıb bunlar falan tərcümədə falan problem var, falan tərcümədə falan, Hər cümlələrdə heç bir problem yoxdur. Adi bir sözlük. Baxın, bax bu sözüm elə onu dinliyən, sözünə əhsən deyən, onu alqışlayan o kükrəki var? Müəyyən insanlar onlardır. Bax məntiqi 2-3 sual verəcəm. Bu dediklərimi öz necə deyərlər? Məntiq siz keçivizdən keçirir və özünüz özünüzə cavab verin. 1-ci vermək istədiyim sual nədir? Baxın. Tutaqım ki, bizdə hansısa tərcüməçi Ziya Bünyadov və ya tərcüməçilər hansısa ayəni səhv tərcümə ediblər. Tutaqım. Yəni bunların iddiasını fərz edək qəbul etsək. Yaxşı? Axı həmin ayələri tərcümə edən tək Ziyə Bünyadov deyil axı. Bu gün Qur'anın tərcümə olunmadığı demək olar ki bir dil qalmayıb. Yəni bu gün yer üzərində elə bir dil demək olar tapa bilməzsən ki, Qur'an o dilə tərcümə olunmasın. Yaxşı. Sənin bu gün Azərbaycanda səhv tərcümə olunub dediyin o ayələri, həmin ayələr bütün dünya dillərinə eyni formada tərcümə edilib. Yaxşı, indi sən nəyi iddia eləyirsən? Yəni ağlı çıxmısan? Bax bu var ha, bax bu, bax bu məntiq. Sizə hər şey digər Və o cahil elşadı dinleyen insanlar ki var sözüm onlardadır. Bax bir də nə bu dediyimi öz o məntiq süzgəcinizdən keçirin. Görün qabağınıza hansı cavab çıxır. Yenə yəni deyirəm Qur'anın tərcümə olunmadığı dil qalmı gibi. Təsəvvür edin ki bu gün elə bil Qur'anı yəni yer üzərində məsələn min nəfər tərcümə edib yüzlərlə dilə. Hamısı həmin ayələri bu adamın səf tərcümə olunub dediyi ayələri eyni formada tərcümə ediblər. Yəni indi sən nəyi etdiyəyidirsən? Hamısı səf edib, hamısı bilmədən və bu minlərlə tərcüməçi də müxtəlif ölkələrdə, müxtəlif dillərdə bir-birlərini tanımayan, bir-birləri ilə əlaqəsi olmayan adamlardır və hərəsi ayrı dövrlərdə yaşayıb, bir-birlərini görmüyüblər. Yəni demək istədim budur ki, bu tərcüməçilər hansısa bir konfrans keçirib, hansısa bir ittifaqa imza atmayıblar ki, gəlin fulan-fulan ailələrin tərcümə edərkən təhrifində ittifaq edək. Belə şey olmuyor bax bir dənə bu məntiq cavab olaraq istə kifayət eləyir. Bu 1. və ikincisi gəl bunu da belə fərz edək ki bütün dünyada olan bu minlərlə tərcüməçilər bütün, yəni Quranın bütün dillərə edilmiş tərcümələri hamısı eyni səhvə düşüb. Necə olubsa Nəcis olubsa, hamısı eyni səhv eləyiblər. Çox maraqlıdır və çox qəribədir. Və bu səhvi bizdə ərəb dilini normal şəkildə bilməyən və üzündən normal Quran oxumağı bacarmayan miri ortaya çıxarıb. Təsəvvür edin. Hansı ki, o Quran tərcüməçiləri müxtəlif dillərə Quranı tərcümə edən o tərcüməçilər. Həqiqətən də ərəb dilini haqqı ilə bilən insanlardır ya. Onlar hamısı bu səhvə düşüb. Və ərəb dinini bilməyən, şəəri elimlərdən cahil, üzündən normal Quran oxuya bilməyən elşad a bu səhvi ortaya çıxarıb. Cemaətə ayıldıb. Yəni bizim günümüzə bax. Yəni elşad, elşad bu dəqiqə gəlsin, bax mən bu yəni iddianı tam rahat şəkildə ortaya atıram və meydan oxuyuram. Ərəb dilini demirəm heç. Açım Qurandan hansısa bir səhifəni üzündən ərəbcə bir səhifəni əvvəlindən axırınca oxusun. Görün mən onun qiraətində. Hələ tərcümə demirəm ha. Adi bəsit qiraəti nəzərdə tuturam. Hansı ki onu 7-8 yaşındakı müsəlman uşaqları, övladları bülbül kimi cəhcəh -cəh vururlar. Bu işdə Yəni 7-8 yaşında uşaqların imtahandan keçdikləri bu işdə görün. Əlşad həmin imtahandan kəsilir ya kəsilmir. Oxuduğu bir səhfədə səhifədə onlarla səhfə yol verir ya vermir. Hələ mən bunun tərcüməsini demirəm. Tərcüməsinə girsək insan ümumiyyətlə batıracaq. bax, vəziyyət bu yerdədir. Və gəlin bir anlıq belə təsəvvür edək ki, ikinci məsələyə qeyd etmək istəyirəm, sözüm yarımçıq qaldı. Çünki məsələ o qədər şaxəli idi ki, bir istiqamətdə danışmaq olmaz. Mütləq hər 2 dəqiqədən bir haşəyyə çıxmalısan ki, bu hiləgəllərin bu oyunlarını, hilələrini cəmata başa salmaq üçün. Baxın, vəziyyət bu yerdədir. Və Belə fərz ediliyi ki, bu, minlərlə Quran tərcümətçisi hamısı eyni səhvə yol veriblər. Yaxşı? Bu tərcümələr biz qoyduq bir kənara. Bəs Quranın öz orijinalına nə gəlib? Yəni ərəbcəsinə nə gəlib? İndi dinə dinləyən o verəcək, ya, nə demək istəyirsən? Yəni onu demək istəyirəm ki, tərcümələri qoyduq kənara. Yaxşı, bəs bu Quranın ərəbcəsi ki var? Bu gün məcər Quranın ərəbcə elə o ərəblərin özü oxumu və ərəb dinini bilən qeyri-ərəblər heç tərcüməçi deyil. Amın Qur'anını ərəbcə oxumur? Oxuyur. Fərqi yoxdur. Ərəblərin içində ərəb dilini, yəni ərəb dilinin qrammatikasını mükəmməl bilən və ya bu yöndə cahil olan. Yəni məsələn götürək bir azərbaycanlını, hər azərbaycanlı azərbaycan dilinin qrammatikasını bilmir ki. Azərbaycanlı var, Azərbaycan dili qrammatikasında cahildi. Azərbaycanlı var, Azərbaycan dili qrammatikasında alimdir. Ədəbiyyatçıdır, şairdir, yazıçıdır. Amma hamısı alim və cahil olmağından aslı olmayaraq bu dildə danışır, bu dili bilir. Bu dildə yazır, oxuyur, düzdürmü? İndi qaydaq Quranın əslinə, yəni ərəb dilinə tərcümələr qoyduq bir kənara. Bu ərəbin cahili də, bu ərəbin alimi də Bu ərəb dilinin qrammatikasını biləndə, bilməyəndə, bu dildə yazan, oxuyan hər kəs bu ayələri oxuyur. Və sənin səf tərcümə olunub dediyin o ayələri var ha. Elə tərcümə olunduğu kimi başa düşür. Tərcümədən yox ha, əsl ərəbcədən. Yaxşı, buna nə deyirsən onda? Bax, bu dediyim ikinci nüansı da məntiqsiz kəşf edisdən keçirib. Görün ortaya hansı cavab çıxır. Yəni məsələ bu qədər, günkümə aydındır. Bu bədbəxt insanlar nə demək istəyir? Yenə də deyirəm, bunlar İslamın, yəni Allahın kitabı Quranın və peyğəmbərin sünnəsinin, yəni İslamın düşməni olan kəslərdir bunda şək yoxdur. Qalbində zərrə qədər imanı olan, İslam qeyrəti, din qeyrəti olan kəs bunda zərrə qədər şüpheyə düşməz, əbədən. Ona görə bayaq dediyim kimi fikir verin, bu adamlara əhsen deyən, bu adamlara alqışlayan kimlərdir? Ateistlər, deistlər və bu yöndə olan, bu təfəkkürdə olan insanlar. İslam düşmənləri. Müslümanların düşmənləri, İslamı əslən gözdən salmaq istəyən kəslər. Və bu hədis inkarcıları artıq hədisləri inkar edib, yəni məsələni tamamlıb ular, indi artıq keçiblər Quran inkarcılığına. Və bizdə də onu bax bu yolla edirlər. Bu insanlar nə demək istəyirlər? Bu insanlar demək istəyirlər ki, bu gün yer üzərində olan Bütün Quran tərcüməçiləri, minlərlə tərcüməçi, hamısı hamısı bu ayələri səf tərcümə ediblər. Tərcümələri qoyduq bir kənara. Ərəblərin özləri də bu ayələri oxuyurlar. Səfanlıyırlar. Təsəvvür edin, dəhşətdir ya. İnsan bilmir ağlasın yoxsa gülsün. Və mən el şad gəlmişəm Azərbaycanda. Ərəb dilindən cahil, vallahi Ərəb dilinin qrammatikasından 2 dənə basit sual verərəm, insan gözünü döyüb baxar. Yəni bu insanı tanıyıram, ona görə deyirəm. Ərəb dili qrammatikasından cahil, orta səviyyəli Ərəb dilini bilməyən, üzündən normal Quran oxu, oxumaqdan aciz olan insan gəlib deyir ki, bax bütün tərcüməçilərin səhv elədiyi, hətta Ərəblərin belə Yəni başı üçün olmayan məsələni biz gətirmişik və deməli Quran nazil olandan ta bu günəcən 14 əsirdə yer üzərində heç bir müsəlmanın anlamadığı ayələri 21-ci əsirdə biz anlamışıq. Yeni İslam modeli. Aydın oldu da? Məsələ nədir? Və sifariş aralardandır. Və sərbə elə xır hər şey günkümü aydındır axı demə istədiklərim bu idi. Baxıram indi yarım saat keçdi. E, Vəllahi bu elə mən bunu yəni xüsusi bir elmi dərs formatında hazırlamaq heç niyyətim də yox idi. Elə niyyətim öz fikirlərimi sadəcə olaraq e, Azərbaycan yəni milləti ilə, cəmaat ilə, müsəlman e, yəni e, ana atalarımız, bacı qardaşlarımızla öz fikirlərimi bölüşmək idi ki, bax bunu dinləsinlər paylaşsınlar ki bilməyənlər də xəbər tutsunlar və bu cür e, hiyləkər oyunbaz insanların tələsinə düşməsinlər. Dua edirəm ki Allah Subhanahu Taala bizi eşidirib fayda götürən qullarından etsin. Və sallallahu alə Muhammad və alə, alə alihi və sahbihi və sallam.